Salam, hər vaxt olsun, gözəl Hüseyin TV izləyiciləri. Mən Maksud Mahmudov, bir 5 dəqiqə olar YouTube portal saytında bu dəqiqə bir məqaləyə rast gəldim. Azərbaycanın Moskvadakı, Rusiyadakı səfiri Polad Bilbiloğlu çox şərəfsizcəsinə bir məqalə paylaşıb. O məqalədə bildirir ki, İlham Əliyə müraciət edib ki, sizdən xahiş edirəm, bu ermənilərə Qarabağda mədəni muxtariyyət verilsin. Mən bir söz işlədəcəm, hamdan üzr istəyirəm, bütün izləyicilərdən. Polad Bilbiloğlu, şərəfsiz oğraş, hərdən mikrofonla çıxıb oxuyursa və Moskvada atdan səhnəyə çıxıb yubiley edir sənə, oxuduğun mikrofonu götürə soxur. Bu qədər ay oğraş, ay be qeyrət, bu qədər şəhid verməmişik 90-cı ildə, bu günə və bu 44 gün müharibədə 8200 biz şəhid verməmişik ki, ay oğraş, duraq biz indi Erməniyə muxtariyyət verir. Hayır, şadam ki, səni kimi oğraş oradan çıxır. Hala olsun bizim hikmət hazır ki, tez sənin verdiyin o bəyanətin qabağına qoyub ki, Polad Bilbiloğlu, başlı çıxmadığın bir yerə soxma siyasət sənliyi deyil. Mən şəxsən Hikmət Hacıyev kimi bugünkü gün dövlətimizdə Azərbaycan xalqına qulluq edən məmurların qabağında baş əyirəm. Kaş İlham Əliyevin yanında Hikmət Hacıyev kimi 3 dənə Azərbaycan xalqını sevən Azərbaycanın yanında oğlan olsaydı, doğrudan da Azərbaycan həmin Polad Bilbiloğlu kimi fahişələrdən, oğraşlardan, göt verənlərdən canı qutarardı. Hələ bizim yazılı şəhidlərin iş 40-ı çıxmıyıb, 40-ı çıxmıyıb. Sən de sana ermənilərə Ağdamda muxtariyyət verin. Hayf bülbülə, səni kimi göt verəni dünyaya gətirdi, mənim sözüm bu. Polad Bilbiloğlu, sən o vəzifədə oturmamalısan. Buradan üzümü tuturam Azərbaycanın prezidentinə. Əgər bugünkü gün sizin qərarınızı əksinə durub sizin verdiyiniz sərəncama ki, bütün orada muxtariyyət sözü ola bilməz, heç bir söz olaraq, o torpaq Azərbaycanındır. Əgər Polad Bilbiloğlu kimi oğraşlar, beqeyrətlər, götürənlər, indidən bizim şəhidlərimizin 40-ı çıxmamış belə bir təkliflər ortaya atırsa, ora mədəni muxtariyyət verilməlidir. Həmin adam o postdan azad olunmalıdır. Hikmət Hacıyev, sizə halal olsun ki, siz həmin Polad Bilbiloğlu kimi göt verənlərin qabağını alırsınız. Sağ olun.